بسم الله الرحمن الرحيم، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين. أما بعد، bir hədisi xatırlatmaq istəyirəm. Peyğəmbər aleyhi salatu və selam buyurur ki, bu hədis səhidi Abu Davud rivayet edir. Fəmən kənət ləhu imraətən, kimin iki qadını olarsa, yəni iki zövcəsi olarsa, fəmələ ilə əhədihimə, onlardan birinə daha çox meyl edərsə, yəni haqq baxımından birinə daha çox meyl etsə, cəə yəvməl qiyaməti, qiyamət günü gələcək o kişi, və şəqquhu məil, onun bir tərəfi iflic olacaq. Yəni qiyamət günü gələcək, bir tərəfi iflic. Və bu hədisin nədir mənası? Və bu hədis əslində bizə nə öyrədir? Kimin iki zövcəsi varsa, o kişinin ki, iki qadını var, onlardan birinə daha çox meyl edir, haqq baxımından, yəni bunun haqqını tam kamil ödəyir, bura hər bir şey daxildir, yəni ümumdur, lakin digərinə məhəl qoymur, yəni buna daha çox meyl edir, haqq baxımından. Gələcək o, qiyamət günü və bir tərəfi iflic. Və şəqquhu məil deyəndə, və şəqquhu, alimə deyirlər ki, mənası odur ki, nısfuhu, yəni yarısı, yəni bir tərəfi iflic olacaq. Yəni, mənası odur. Yəni, bu, bir qrup alimlərin bu hədisə verdiyi izahdır. Lakin ikinci məna odur ki, bunu da bəzi alimlər deyiblər, və şəqquhu məil, yəni bir tərəfi iflic olacaq, o mənada ki, sol tərəfi kiffətü seyyiət, yəni tərəzidə olan sol gözü, orada olan günahlar artıq olacaq həsənət tərəfindən. Yəni burada olan günah əksər olacaq. Yəni hədisin mənası odur. Yəni, kim qadının haqqını verməsə, iki zövcəsi olsa, mənası biri odur ki, qiyamət günü gələcək tərəzisinin sol gözündə, yəni sol tərəfdə olan günahlar hissəsi artıq olacaq. Yəni, hədisin mənası odur. Allahu ələm, yəni hər halda hədis bizə öyrədir ki, qadınlarla adil olmaq lazımdır. Lakin çox təəssüflər olsun, günümüzdə bu məsələyə önəm verilmir, səhlənkar yanaşılır. Allah təbarəkə və təala istəyirəm ki, bütün hər birimizi islah etsin. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed. İxlasla.com saytı tərəfindən təqdim olundu.